Sürücülərin əziyyət çəkdiyi və sürüşmələrin ən çox olduğu Ağsu dolayları əsaslı şəkildə yenidən qurulacaq. Azər Avtoyol Açıq Səhmdar Cəmiyyəti sözügedən yolun böyük bir hissəsində yenidən qurma işləri həyata keçirəcək. Bakı-Şamaxı-Yevlax avtomobil yolunun 30 km-li Ağsu aşırımı xüsusi çətin relyefə malik olan ərazidən keçir. Həmin Ağsu aşırımı bilirsiniz, yəni sürüşmə meyilli, sürüşmə və seismik zonada yerləşir. Bu yüzden həmin avtomobil yolunun yenidən qurulması layihəsi ayrıca olaraq hazırlanır. Hal-hazırda aidiyyəti mütəxəssislər üzrə, mütəxəssislər tərəfindən həmin ərazidə geoloji işlər həyata keçirilir, seismik ərazidə seismikə davamlılıq yoxlanılır. Bundan başqa deməli, sürüşmə nöqtələrinin dərinliyi öyrənilir. Bu işlər zamanı Ağsu dolaylarında genişlənmə işləri də aparılacaq. İki gedişdən ibarət gəliş-gedişi olan Ağsu dolayları sərt döngələrdə, əsasən də enişli yoxuşlu nöqtələrdə üst zolağa çatdırılacaq. Bu da avtomobillərin rahat hərəkətini təmin edəcək. Layihə çərçivəsində yolun ən təhlükəli yerlərində genişləndirmə işləri də aparılacaq. Dolaylarda sürüşmələrə səbəb olan qurun suların və yağış sularının ərazidən uzaqlaşdırılması üçün yol kənarlarına küvetlər inşa olunacaq. Bundan əlavə sürüşmələrin qarşısını almaq məqsədi ilə mühəndisi qurğular inşa olunacaq. İkinci texniki dərəcə uyğun olaraq yenidən qurulması planlaşdırılır. Burada təbii ki, müxtəlif mühəndisi qurğuların tikintisi, drenaj qurğularının tikintisi, svayların vurulması, yəni bu işlər də daxil tam olaraq yeni layihə hazırlanacaq. Hazırda layihənin təkmilləşdirilməsi üzərində işlər aparılır və yolun gələn il təmir edilməsi planlaşdırılır.